Şimdi Akciğer dışında birneç adamın devlete hayanet elədiyi aşkar olundu, sübut olundu ve onlara iddiam verildi. Məhkəmə məsuliyyətinə cəlb olunmaq üçün haklarında iddiam aktı ilə birlikdə cinayet işleri məhkəmələrə göndərildi. Ve o cinayet işleri üzrə məhkəmələr tərəfindən istintaqın müəyyən elədiyi, daha doğrusu təqsirləndirilən şəxslərə isnad elədiyi maddələr üzrə hökm çıxarıldı. Hər prokurorluq tərəfindən aparılan istintaq zamanı müəyyən olundu ki, hər prokurorluq istintaq aparana qədər olan dövrdə, yəni orada bir neçə gün olubdu, həmin müddətdə ayrı-ayrı şəxslərə, yəni söhbət dövlətə xəyanətdə şübhələndirilən şəxslər barəsində gedir, şəxslərə qarşı qanundan kənar fiziki zorakılıqlar, həm də çox ciddi fiziki deməli, zor tədbirləri həyata keçirilib. Nəticədə deməliyəm ki, o biz cinayətçi başlayanacan bir nəfər şəxs vəfat etmişdi. Mən müəyyən elədim ki, doğrudan da kütləvi şəkildə hərbiçi şəxslərə qarşı qeyri-qanuni formada işgəncə tədbirləri həyata keçirilib. Təkcə işgəncə işi üzrə 102 ya 103 nəfərdir. Biz müəyyən eləmişik ki, onlara qarşı müxtəlif formada fiziki zorakılıq tədbirləri həyata keçirilibdir. Demək istədiyim odur ki, yalnız təqsirləndirilən şəxslər deyil, digərlərinə də qarşı bu cür tədbirlər həyata keçirilib. Və onda deməliyəm ki, biz istintaq gedişində bəzi şəxsləri məsuliyyəti almışdıq, ancaq sonra müəyyən elədik ki, həmin adamların günahı yoxdur. Ona görə də onların barəsində cinayətçi xitam verildi. Cinayətçi başlandı, işgəncə verilməsi ilə bağlı. Həmin iş üzrə də 16 nəfər müxtəlif ranklı şəxslər cinayət məsuliyyətinə alındı. Sonra məhkəmə məsuliyyətinə verildi və barələrində müxtəlif deməli, uzun müddətli azaddan məhrum eləmə ilə bağlı hökmlər qəbul olundu.